Birleşmiş Milletler Təşkilatı bu günü 1981-ci ildə təsis edib. İlk sülh günü 1981-ci ilin sentyabrında qeyd olunub. O vaxtdan beynəlxalq sülh günü sentyabr ayının hər üçüncü çərşənbə axşamı qeyd edilirdi. Lakin 2001-ci ildə Birləşmiş Krallıq tərəfindən təklif olunan qətnamə ilə 2002-ci ildə Birləşmiş Millətlər Təşkilatı sülh günü üçün 21 sentyabr tarixini dəqiq tarix kimi müəyyənləşdirib və bu tarix ümumdünya atəşkəs günü elan edib. Beynəlxalq sülh günü BMT-nin New York'daki baş qərargahında yerləşən sülh zənginin çalınması ilə başlayır. Yaponiya parlamentinin hədiyyəsi olan bu zəngin üzərində yaşasın mütləq dünya sülhü sözləri yazılıb. Bugün qüdrətli və güclü orduya malik Azərbaycan və onun prezidenti Ali Baş Komandan İlham Əliyev də xalqın sülh arzusunu ifadə eləyərək münaqişənin sülh yolu ilə qan tökülmədən, beynəlxalq hüquq çərçivəsində həlli istiqamətində əməli işlər görür. Sülhün qorunması, insanların əminəmanlıqda yaşaması, amansız müharibələrin, hər cür zorakılığın dayandırılması arzusu bütün tarix boyu bəşəriyyəti düşündürür.